Azərbaycan ordusunun vətən müharibəsində itkin düşən hərbi qulluqçusu Məsimov Əkbər Yunis oğlu dəfn olunub. Reportun Yuxarı Şirvan bürosu xəbər verir ki, şəhid Ağdaş rayonunun Qaradeyin kənd qəbirstanlığında torpağa tapşırılıb. Dəfn mərasimində Ağdaş rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının və rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Qeyd eləyək ki, Əkbər Məsimov 1994-cü ilin oktyabr ayının 5-də Ağdaş rayonunun Qaradeyin kəndində anadan olub. Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu kimi xidmət edən şəhidimiz vətən müharibəsinin ilk günlərində Murovdağ istiqamətində gedən döyüşlərdə itkin düşmüşdü.